Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün iyun ayının 30-u 2024-cü il. Buyurun baxın, ikinci qarına erkək balalı bir nəhs atılır. Südü mal sahibinin dediyinə görə 16-17 litr. Qiyməti 3200 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan da Cəlilabad rayonu. Real alıcılar bu üçün əlaqə saxlasın. Kim almaq istəyirsə getsin yerində baxsın, saxsın, yoxlasın, alsın. Gördüyünüz kimi maşallah olsun, super heyvandır. Cins heyvandır. Real alıcılar əlaqə saxlaya bilər. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Buyurun, baxın.